Ərdəbil hakimi deməli yaranması 13-cü əsrin sonu banisi Şeyx Səfiyyəddin İshaq Əl-Müsəvi Əl-Ərdəbil. Bunu adlandırırlar Türk dili. Müqəddəs Türk mənasında. Bir də bütün Ərdəbil əhalisi bunu müridləri sayırdılar. Yəni davamçıları, şagirdləri, tələbələri. Müridləri. Həmə bu Səfəvilər, Səfəviyyə ordeni, bunlar nəyə təbliğ edir? Deməli, İslam dini şiəlik təriqətini təbliğ edirlər. Təbliğ edir. Sonra oturaq əhalinin maraqlarını ifadə edirdilər. Oturaq əhaliyə burada daha çox arxalanırlar ki, lazım olanda üsyançılar qaldırmaq istəyəndə bunlar buradadırlar. Amma məsələn, köçərləri tutmaq olmur hər sıra. Bir gün burada, sabah dağılır, gün aranda. Sonra Sünni hökmdarları hakimiyyətlərini qanunsuz hesab edirdilər. Mənə deyirlər ki, əgər hakimiyyətdə biz olsa, bu qədər vergilər, mükəlləfiyyətlər, feodal zülmü, hakimiyyətin özbaşınalığı, hakimiyyətin zülmü olmaz. Deməli, özbaşınalıqlara qarşı cəsarətlə çıxış edirdilər. Cəsarət burada şey deyil, yəni insan adı deyil, cəsarətlə çıxış edir, söhbət deyil. Cəsarətlə çıxış edirdilər. Bunların tərəfdarların sayının artması nə ilə bağlı idi? Mərkəzi hakimiyyətin zəifləməsi, özbaşınalığının artması, bunlar da belə bir vəziyyətdə cəsarətlə çıxış edildiklərindən görə əhali baxır ki, ilahi, bunlar bizi müdafiə edirlər və bunların ətrafında birləşirlər. Şeyx Səfiyyəddinin dövründə yox, amma ondan sonrakilərin dövründə artıq bu təriqət, bu orden siyasiləşməyə başladı. Artıq siyasətə qarşımağa başladı, hökmdara qarşı çıxış edirlər. Kim gəlir bizdən növbəti? Şeyx Cüneyd. Şeyx Cüneyd 1447-1460-cı illərdə Ərdəbil hakimliyinin və Səfəviyyə ordeninin və təriqətin başında duran şəxsidir. Bu da həmən dövrdə deməli sünni hökmdarlara qarşı mübarizə aparırdı, yəni təbliğat aparırdı daha doğrusu. Həmən vaxtda hakimiyyətdə Qaraqoyunlular idi Azərbaycanda və hökmdarda Cahanşah idi. Və Cahanşahın əmri ilə 1449-da Ərdəbili tərk edir. Və tərk etdikdən sonra gedir Misir, Mesopotamiya, Suriya ərazilərini gəzir. Nə deyirsən, dequlu səhətdir açı, xarici pasport tələb edən yox. Lefiyada düşdüyün yolun qıranı yersin. Bunun nəticəsində tərəfdarlarının sayını artırır. Məsələn, bunlar müxtəlif tayfalar qoşulmuşlar. Zülqədər, Şamlı, Ustaslı, Əfşar, Qacar tayfalar qoşulmuşlar buna. Üstəl gələk də Ağqoyunlu Uzun Həsənlə qohumluq əlaqəsi yaradır. Yəni, Uzun Həsənin bacısı ilə evlənir. Ağqoyunlar həmən vaxtı dövlət deyildilər, bəyli idi. Dövlət olaraq həmən dövrdə olan dövlət Qaraqoyun dövləti idi. Şirvana və Dağıstana yürüşlər törədir.
yürüşlər edir. Bu yürüşlərin birində 1460-cı ildə Samur döyüşü baş verir.